Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bu günləri mən bayram süfrəsində fərqli üsulla salatın hazırlanmasının qaydasını sizinlə bölüşəcəm. Əgər sizin üçün də maraqlıdırsa, videomu sona qədər izləyib, bəyənib abunə olmaq unutmayın. Öncə mən 2 ədəd qırmızı biberdən istifadə etdim. Qırmızı biberləri tərtəmiz yuyub, doğrayıb, isti sobada 5 dəqiqə yumşalmağa, yəni biraz pişməyə qoydum. Sizin vaxtınızı almamaq üçün tərəvəzləri öncədən bişirib, kut-kut doğrayıb hazır vəziyyətdə saxladım. Salatımıza gedən ərzaqları sizin üçün təqdim edəcəm. 150 qram dana əti, 100 qram konservləşmiş qarğıdalı, 2 ədəd yer kökü, 2 ədəd kartof, 100 qram qoz və 2 ədəd turşu xiyardan istifadə etdim. Xiyar tutması ac olduğuna görə mən istiotdan az istifadə etdim. 1 çay qaşığı da duz əlavə etdim. Öncədən ərzaqlar bişirəndə də mən duz döymüşdüm. Onun üçün duzu az istifadə etdim. 2 dolu xörək qaşığı xama, 2 xörək qaşığı da mayonezdən istifadə edib ərzaqları tam qarışdırıb bir boşqaba yerləşdirdim. Salatı boşqaba yerləşdirdikcə şpatula vasitəsilə üzərindən möhkəm basmaq lazımdır. Bu arada isti sobada da qırmızı biberlarımız tam yumşalmışdı. Və bu cür hər tərəfindən şpatula vasitəsilə möhkəm sıx hazırlanmalıdır. Və üzərinə yumşalmış qırmızı biber dilimlərini şaxtababa formasında yerləşdirməyə çalışdım. Sonda mən 300 qram ağ mozzarella pendirini sürkəşdən keçirib ondan da istifadə etdim. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini, evini bol bərəkətli etsin. Videomu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Allaha əmanət olun, sağlıqla qalın.